məsələdə cəmiyyətə narahat edən və çox suallar yaranır bunun ətrafında soruşurlar. Amerika, İsrail bir tərəfdən və İran arasında gedən bu münaqişənin aqibəti necə olacaqdır? Hər kəsə artıq toxunur bu. Bizim regionda da çox ciddi gərgin vəziyyət yaradıbdır. Onunla bağlı proseslər gedir, qarşılıqlı ittihamlar səsləndirilir, hər kəs öz mövqeyini, qalib gəldiyini göstərməyə çalışır hər iki tərəf. Və hesab edirəm ki, burada vacib məsələlərdən biri atəşkəsin əldə olunmasıdır. Bununla bağlı da fikir səsləndə artıq 45 günlüyünə atəşkəslə bağlı da imzalanacaqdır. Hiss olunur ki, hər iki tərəfin marağı var, amma heç bir tərəf göstərmək istəmir ki, birinci addım atsın. Bizim üçün təhlükəli, deyək ki, xoşa gəlməyən vəziyyət odur ki, bizim soydaşlarımız, yəni 35-40 milyon soydaşımız yaşadığı İran daim zərbələr altındadır. Ağır bir vəziyyətə düşürlər, işıqsız qalmaq təhlükəsi var orada. Yəni bizim soydaşlarımız, ümumiyyətlə insanların o vəziyyət salınması xoşa gələn bir hal deyil. Bizim soydaşlarımız orada varsa bunu biz qətiyyən qəbul edə bilmərik. O şəkildə ki, onlara o şəkildə zülm olunsun. Bunu hər kəs başa düşməlidir. Bir insani bir münasibətdir bununla bağlı. Ona görə Amerikanın, İsrailin bu məsələ ilə bağlı İrana qarşı, bizim soydaşlarımız yaşayan bir ölkəyə qarşı bu cür mövqedən çıxış eləməsi hesab edirəm ki, təqdira layiq olmalı deyil. Amma eyni zamanda gedən proseslər də gözümüzü qarşıda bilədir ki, Amerika tək qütbülü bir dünyaya doğru gedir. Hər kəsin müqavimətini sındırmağa doğru gedir. Burada bu müqavimətin sındırılması üçün bir yana yol var ki, yəni tək qütbülü dünya kiminsə heç kəsin xoşuna gələn bir hadisə deyil. Amma sadəcə biz prosesi bu şəkildə dəyərləndirdik ki, bunu biz istəsək də, istəməsək də Amerika ona çalışır. Onun qarşısını almaq üçün İrana ciddi dəstək olmalıdır. Hər tərəfdən təkcə İrana kömək məqsədi ilə yox, İran rejiminin müdafiə olması məqsədi ilə yox, oradakı gedən proseslərlə bağlı yox. Sadəcə olaraq bəşəriyyətin xilas olunması üçün, bəşəriyyətin daha pis perspektivdən qurtulması üçün biz Trump'ın və Amerikanın bu siyasətini qarşısında almaq üçün dünyanın bütün ölkələri, bütün mütərəqqi cəmiyyətlər, ictimaiyyət və ətrafında birləşməlidir. Atəşkəslə bağlı onu demək istəyirəm ki, atəşkəs müqaviləsi hökmən imzalanmalıdır. Bu qarşılıqlı ittihamlara son qoyulmalıdır. Eyni zamanda Hörmüz boğazı ilə bağlı və yaxud Husilər də o istiqamətdə artıq fəaliyyətə başlayırlar ki, başqa bir istiqamətdə hərəkətə mane olacaqlar. Bu cür hərəkətlərdə mən isə verəm ki, İran da digərləri də imtina eləməlidir. Yollar açılmalıdır, fəaliyyət göstərməlidir və atəşkəs müqaviləsinə hər kəs getməlidir. Mən isə verəm ki, bunu hər iki tərəf istəyir. Sadəcə olaraq bunu bütün dünya da istəməlidir və hər kəs də buna çalışmalıdır.